Ve ifade azalığı ona göre önemlidir ki, biz seçtiğimiz hakimiyet, seçtiğimiz insanlar hakkında bilgi sahibi olmalıyıq. Onların etdiyi fəaliyyətinin nə ilə bağlı olduğunu bilgi sahibi olmalıyıq. Bu bilgini bizə ən gözəl kim çatdırır? Təbii ki, media. Media etika predmetimizi müəyyənləşdirək özümüz üçün. Media etika nəyə lazımdır? Ümumiyyətlə, media etika lazımdırmı? Sual əslində ritorikdir. Deyəcəksiniz, lazımdır və mən bununla da öz çıxışımı bitirə bilərəm. Çünki təbii lazımdır. Biz hamımız buna əməl edirik və gözlənilməlidir. Amma media etika çox zaman gözlənilmir və ciddi problemlər yaşayırıq bununla bağlı. Nə üçün? Çox asan izah etməyə çalışacağım. Media etika və insan münasibətlərinin, auditoriya münasibətlərinin iki tərəfi var. Auditoriyadır və ikinci həmin qocaman, böyük, çox sürətli inkişaf edən media industriyadır. Auditoriya tərəf deyir ki, mən məsumam, mən sadəcə oturmuşam, izləyirəm, baxıram və qiymətləndirirəm və çox zamanda bu verilən informasiya selindən mən razı deyiləm. Bu, auditoriya tərəfin yanaşmasıdır. İkinci tərəf isə mediadır. Media bizə belə gələndə bilgisayarlardır, televiziyadır, radiodur və s. Amma onları bu primətlərin arxasında böyük bir industriya durur. O industriya artıq 2 əsrdir, daha da qloballaşıb və onun özünün təbii ki, tələbləri və özünün sistemi var. Və media nə deyir bizə? Media deyir ki, sən mənim auditoriyamsan, mən sənin istədiyin informasiyanı sənə verirəm və bununla bizim aramızda olan münasibətləri nələr tənzimləyir? Sizin sayınız, auditoriyanın sayı. Əgər baxırsansa, yəni çox sadə deyilən bir şey var, izlənmə sayı var, reyting deyilən bir şey var və çox bununla rahat biz tənzimləyə bilərik. Əgər izlənmə sayın bu qədərdirsə, demək sən oturmuşsan auditoriya olaraq məni izləyirsən və məni bəyənirsən. Və media son olaraq bu auditoriyanı yönəltmək üçün ona təklif etdiyi həmin o reyting dediyim o izləmə sayını qaldırmaq üçün nə ilə məşğuldur? Sənin istədiyini sənə verirmi? Yox. Çünki onun istədiyi materialın biznes potensialı yoxdur. Sadəcə sənə nəyi sata bilər anlamından çıxış eləyərək sənə xüsusi bir kontent yaradır. Və burada etika məsələsi ortaya çıxır. Biz deyirik ki, biz izləmirik, sevmirik, bu bizi qıcıqlandırır. Media deyir ki, xeyr, izləyirsiniz, bu önəmlidir və burada bizim bir biznes kimi ayaqda qalmağımız üçün çox lazımdır. Yəni, bu iki çox ziddiyyətli münasibətlərdir. İki çox ziddiyyətli münasibətlərdir və bu münasibətlərdə dediyim etika üzə çıxır. Yəni, bizim ən çox bəzən şikayətləndiyimiz şey medianın etikanı gözləməməyi, etik problemləri gözləməməyidir. Və mediada etikanın gözlənilməyi nə üçün önəmlidir? Hüquqşünaslar, həkimlər, elə sahələr var ki, orada etik problemlər sırf insanlarla bağlı olduğu üçün çox gözlənilir. Amma mediada bu sırf bir fərdlə ünsiyyət deyil, bütün bir kütlə ilə ünsiyyətdir və sənin verdiyin kütlə stereotipləri ola bilər. Ona görə də sən məcbursan ki, bu etik qaydaları gözləyəsən. Dilema, yəni də dilemadır. Sən rəqabətə davamlı olmalısan, ayağının altındakı torpağı itirməməlisən və bunun üçün də bəzən doğranıb zibil vedrəsinə atırılmış banu haqqında informasiyanı verməlisən. Etik olaraq düşünürsən ki, bu haqda informasiyanı vermək, bunu yaymaq düzgün deyil, amma yəni sən bunu düşündükcə, düşündüyün sürəcdə digər bir rəqib kanal bunu verir. Heç bir etik dilema hiss etmədən, sadəcə reytingdir, bu oxunacaq, bu çox qızardılmış faktdır, bunu atacaq kütləyə və bu çox maraqlı bir şeydir. Və burada bu dilemanı necə həll etmək lazımdır? Çünki, yenə deyirəm, söhbət biznes, media industriyadan gedir, söhbət ayaqda qalmaqdan gedir və sən düşünürsən ki, bəzən mən ola bilsin ki, standartlarımı aşağı salım. Standartlarımı aşağı saldıqca auditoriya hansısa bir ümumi nöqtələri tapım və auditoriya sırf yenə də reyting gözü ilə baxım. Yəni, bu an əslində reyting nədir? Elə bir sehirli qorxulu sözlə deyil. Reyting nədir? Bu an siz mənim reytingimsiniz, düzdür? Bu an məni dinləyən insanlar mənim reytingimdir və bu demək deyil ki, onlar hamısı mənim dediklərimi qəbul eləyir. Amma sayı var. 30 nəfər izləyir bunu.
Kimsə nə bilim mətbəxtə işi ilə məşğuldur, kimsə telefonunda chatla məşğuldur, kimsə mənim sözlərimi dinləyir və mənimlə razıdır, kimsə əksinə. Amma bu mənim reytingimdir və həmin reyting mənə əsas verir ki, mən etik qaydaları pozum və əgər pozuramsa nə üçün pozum. Yəni bu baxımdan nə üçün daim bizdə sorğu yaradır, içərimizdə bir etiraz doğurur. Çünki etikanın gözlənilməyi, media etik problemlərinin həll olunmağı çox buna daxili ziddiyyətli bir şey deyirlər. Yəni sən ya qazancını itirməlisən, ya sürətini itirməlisən, ya da məğrur təklikdə mən etikam, mən doğruyam, düzgünəm, təklikdə qalmalısan, amma düşünməlisən ki, bu sənə heç vaxt real pullar gətirməyəcək. Bu, problemin bir tərəfi. Nə üçün biz ifadə azadlığı? Yəni, ifadə azadlığı ona görə önəmlidir ki, biz seçdiyimiz hakimiyyət, seçdiyimiz insanlar haqqında bilgi sahibi olmalıyıq. Onların etdiyi fəaliyyətin nə ilə bağlı olduğunu bilgi sahibi olmalıyıq. Bu bilgini bizə ən gözəl kim çatdırır? Təbii ki, media. Əgər bilgi sahibisənsə, fikir sahibisən və bu fikir artıq toplumda başlayır cərəyan etməyə, səni doğru yönəltməyə. Digər tərəfdən, bəzən bunu liberal dəyərlər tərəfdarı həmişə deyirlər ki, medianın bir anlayışı da var, bir funksiyası da var ki, sorğulamaq, soruşmaq, kontrol etmək və s. Bəzən media yüklənirlər bu baxımdan, kifayət qədər çox yüklənirlər ki, media sorğu sorbalıdır, araşdırmalıdır və s. Bir də mən altını çizərək bunu qeyd etmək istəyirəm. Mənim əsas söhbət etdiyim şey xəbər mediasıdır. Yəni, əyləndirmə, marifləndirmə, bəli, bunlar hamısı medianın funksiyalarına daxildir, amma xəbər mediası deyilən bir anlayış var ki, bunların etik prinsipləri tamamilə fərqlidir. Düzdür, xəbərin də kommersiyalaşmaq, xəbərin də dəyərə çevrilmək, xəbərin də pul qazanmaq potensialı, biznes potensialı var. Amma digər tərəfdən xəbər daha etik, xəbər mediası daha etik gözləntilər var ondan, o daha etik olmalıdır. Bu etik anlayışlar nədir? Bu bizim çox sevə-sevə danışdığımız etik anlayışlar nədir? Çox sadə şeylərdir. Yəni, əvvəldən elə bu peşə yaranandan dəyişməyən şeylərdir. Bəziləri ola bilsin ki, öz platformalarına görə bir qədər fərqlidirlər. İnformasiyanın qaynaqları nə dərəcədə səhihdir? Bu sözü sevmirəm əslində, amma səhih nə qədər dəqiqdir, nə qədər doğrudur. Yəni, çox məşhur bir formula var ki, informasiya ən azı 3 bir-birindən asılı olmayan qaynaqlardan təsdiqlənməlidir və yalnız bundan sonra sən onu yayınlaya bilərsən. Bu, yəni, sırf professional, yəni, etikanın içərik fərqlidir. Sənin, məsələn, intervyu aldığın, işıqlandırdığın insanlarla münasibətin etik tərəfləri, sənin biznesinin etik tərəfləri, jurnalistika biznesinin etik tərəfləri, sənin davranışının etik tərəfləri. Ona görə də bunlar hamısı özü xüsusi demək tənzimləmələrə məruz qalmalıdır. Yəni, sən əgər insandan intervyu alırsansa, müsahibə alırsansa, canlı şahidlərdən müsahibə alırsansa, yəni bu artıq sənin professional tərəfindir, sənin yaradıcılığın professional tərəfindir və insanlara empatiya quraraq bunu etməlisən. Bu da çox ziddiyyətli bir tərəfidir. Yaxud sən hansısa bir olayı işıqlandırırsansa, oradakı insanlarla münasibətin, oradan sənə gələn hansısa hədiyyələr, sənə olunan lütflərlə bağlı bütün bunlar da bir başqa etik dilemmadır. Və əsas da xəbəri işıqlandırmaq, kontenti işıqlandırmaq tərəfin. Əslində, həmişə deyirlər ki, cəmiyyətdə hansısa bir fikir yaranırsa, onun haqqı var, əgər bir fikir də varsa, o səslənməlidir. Ona görə də sən əgər bir materialı işıqlandıranda o ən zəif səslənən fikrə də yer verməlisən, buna pluralizm deyirlər. Çünki bəzən pluralizm dediyimiz şey ona gətirir, çıxarır ki, bir neçə ildən sonra həmin o nadir, heç kimin demək, dəstəkləmədiyi fikir gəlir, çox önəmli bir fikrə çevrilir. Yəni, adətən bu parlaq fikirlər həmişə ideyalar elə olur. 50 il öncə çox cəsarətli sayılır, amma 50 ildən sonra görürsən ki, bu artıq adi, mainstreamə çevrilir. Bəs medianın etik prinsipləri çox ciddi formada pozulanda nəyə gətirib çağırır? Etik standartları biz hər dəfə aşağı salırıq. Hər dəfə biznesə görə, hər dəfə kapitalizmə görə, hər dəfə reytingə görə aşağı saldıqca, bu standartlar dəyişdikcə bizim yaradıcı qabiliyyətimiz azalır, bizim kreativliyimiz azalır. Yəni, bu çox ciddi problemdir. Digər tərəfdən çox vacib bir şey, etik problemlər gözlənmədikdə biz öz şəxsi, özəl həyatımızı itiririk, özəl həyatımıza müdaxiləni itiririk ki, bu da çox vacib bir momentdir. Özəl həyat
qorunmalıdır, özəl həyat heç kim tərəfindən pozulmamalıdır və ona heç bir demək, zorakı bir akt olunmamalıdır, həm mənəvi baxımdan, həm fiziki baxımdan. Ona görə də bunun etik problemlərinin bir ciddi tərəfi də bizim özəl həyatımıza kifayət qədər aktiv bir müdaxilənin olmağıdır. Yəni, ümumi standartları qoruyaraq və ümumi standartları aşağı salmadan biz etikanı, etik, medianın etik qaydalarını hökmən gözləməliyik. Və mənə elə gəlir ki, Azərbaycanda əsasən insanın özəl həyatına müdaxilə ilə bağlı ciddi problemlər yaranışır və informasiyanın özünün yaradılması ilə bağlı ciddi problemlər yaşayır. Çünki bizim təqdim etdiyimiz informasiya, xüsusilə xəbər mediasında kifayət qədər keyfiyyətsiz olur. Çünki həm baxılmır, həm səhih olmur, həm operativ olmur və s. Siz yəni, yəqin görmüşsünüz ki, sosial mediadakı verilən xəbərlər daha operativdir. Əslində, bu xəbər mediasının görəvidir. Daha operativ, daha sürətli xəbərləri çatdırma. Ona görə bu baxımdan, həm peşəkar baxımdan, həm insani baxımdan etik problemlər bir sıra, onların gözlənilməməyi bir sıra fəsadlar doğurur. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.